Tərtər rayonunun Çaylı kəndi yaxınlığında minadan təmizlənməyən ərazidə mina partlayışı baş verib. APA TV-nin yerli bürosunun verdiyi məlumata görə, ilkin məlumata əsasən, OZM tipli qəlpələnən piyada əleyhinə minanın partlayışı nəticəsində rayonun Həsənqaya kənd sakini, 1989-cu il təvəllüdlü Yaqubar Əliheydar oğlu Hadiyev həlak olub. Qeyd edək ki, cari ilin 9 mart tarixində Yaqubar Hadiyev həmin ərazidə baş vermiş piyada əleyhinə mina partlayışı nəticəsində zərər çəkmiş, sol ayağı topuqdan aşağı amputasiya edilmişdi.